Allergiyan var, sənə sarı, qırmızı, narıncı, meyvə və tərəvəzlər qəti qadağandır. Allergik pasientlərimiz arasında ən çox gördüyümüz yanlış mif bundan ibarətdir. Əziz pasientlərimiz, bildirmək istəyirəm ki, allergiyanı verən meyvə və tərəvəzin rəngi deyil, onun içərisindəki spesifik zulaldır. Ona görə siz allergiyadan əziyyət çəkirsinizsə və hər hansı bir tərəvəzə rəngindən asılı olmayaraq qida testi, istər spesifik panel, istər dəri testi vasitəsilə təsdiqlənmiş qida allergiyanız yoxdursa, bu qidalardan pəhriz qəti qadağandır. Belə ki, gərəksiz pəhriz həm həyat keyfiyyətinizi pozar, həm də xəstəliyin gedişatına mane ola bilər. Sarı, qırmızı, narıncı rəng allergiya verilir. Bəli, müəyyən rəngli qidalar tərkibində histamin çoxluğu səbəbilə sizin allergik şikayətlərinizi yüngülcə tətikləyə bilər. Amma sizin bu qidaya ciddi şəkildə allergiyanız var və ömür boyu bu qidaları qəbul etməməyiniz doğru deyil.